Salam, hər vaxtınız xeyir olsun. Sabunçu rayon Məştağı qəsəbəsində Kanal Market və Mərkəzi yola yaxın məsafədə yeni bir həyət evi satışa çıxıb. Zəhmət olmasa video sonadək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2,2 sot torpaq sahəsində inşa olunub, 4 otaqdan ibarətdir. Yerdən 8 daş kürsülü və qoşadaşdı. Qaz, su, ışıq daimidir. Kombi xətləri çəkilib. Ətraf tam yaşayışdı. Sənədi paket kupçadı. Evin və torpağın ipoteka üçün də yararlıdır. Ətraf tam yaşayışdı. Yolu asfaltdır. Qazı, su, ışıq da daimidir. Sol tərəfdən evin arxasına keçid mümkündür. Həyətə bir maşın rahatlıqla daxil olur. Satış zamanı mətbəx mebeli evdə qalacaq. Qiyməti 82 min manat, real alıcıya endirim mümkündür. Daxil olaq evə. Daxil olaq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü 3-10-dur. Girişdə sağ tərəfdə mətbəx yerləşir. Pəncərəsi həyətə baxır. Satış zamanı mətbəx mebeli evdə qalacaq. Dəhlizdən sağ tərəfdə mətbəxdən sonra bir yataq otağı. Dəhlizin sonunda sağda ikinci yataq otağı. Və solda isə üçüncü otaq yerləşir. Və dəhlizdən solda hamam və sanitar qovşaq. Aksesuarlar quraşdırılıb, hazırdır. Və girişdə dəhlizdən sol tərəfdə isə qonaq otağı yerləşir. Qonaq otağın ölçüsü 4x6-ya inşa olunub. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat Məştağı yolunda. Kanal Market və Mərkəzi yola yaxın məsafədə 2,2 sot torpaq sahəsində 4 otaq həyət evi satılır. Sənəd paket kupçadır. Evdə yaşayış olduğu üçün hər bir şəraiti var. İpoteka üçün də yararlıdır. Qazı, suyu, ışığı daimidir. Qiyməti 82 min manat. Real alıcıya endirim mümkündür. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.